Bir Dünya Sevinç. Her uşak bir çiçektir, gülümseyir güneşe. Her ana körpesiyle hoşbaht olur hemişe. Dolsun gülüşleriyle Konya kırlar, uzaklar, dünyanın her yerinde hoşbaht olsun uşaklar. Uşaqları Beynəlxalq Müdafiə Günü münasibəti ilə radio kompozisiya. İlqar, Gülər ilə Cəmi bir il iki ailə qurmuşdular. Saadətə qovuşmuşdular. Onlar elə şən, elə xoşbəxt yaşayırdılar ki, saçlarına dən düşmüş Yəhya kişi də, üzündən bir dəfə də olsun təbəssüm əssiyi olmayan Gönçə xala da gəlinləri Gülərdən razılıq edirdilər. Güləri doğum evinə yola salanda Gönçə xalanın sevinci yerə göyə sığmırdı. Evdə yer yığış edirdi, hazırlıq görürdü, ancaq niyarançılığını da gizlədə bilmirdi. Yəhya kişi ona təskinlik verir, qəlbini ələ almaq istəyirdi. Hə, Gönçə, nəvəmiz olacaq, evimizə mübarəkə gələcəklər, bizə göz aydınlığı verəcəklər. Mən baba olacağam, sənsə nənə. Gönçə xala ərinin sözlərinə təbəssümlə cavab verdi. Bayırda gözləyən oğlu İlqarla xəstəxanaya getdi. İlqar bütün gecəni yatmamışdı. Xəstəxananın ətrafında dolaşırdı. Hər dəfə qapı açılıb örtüldükdə səs eşidəndə elə bilirdi ki, onu çağıracaqlar, muştuluq istəyəcəklər. Adam intizarda olanda dəqiqələr saatlara, saatlar günlərə, günlər də aylara, illərə dönür. Belə keçdi saatlar, günlər, ancaq uzun sürmədi bu nigarançılıq. Bax, elə bu bahar ayında, güllərin, çiçəklərin xoş ətirli çağında bir dəstə uşaq günəş şüası kimi Yəhya kişinin Gönçə xalanın pəncərəsinə işıq saldı, xoş xəbər gətirdi. İlqar gəlir, Gülər gəlir, qucağında körpə gəlir. Yəhya kişi uşaqlara qoşuldu, sevinci açdı daşdı. Gönçə xala qol götürüb süzdü bir dəstə bahar nəfəsli uşaqların qabağında. Sonra uşaqlara konfet payladı. Ağzınız şirin olsun, şirin şəkər balalar, dedi. Həmin gün qapı qonşu yığılıb Gönçə xalıya, Yəhya kişiyə, İlqara, Gülərə göz aydınlığı verdilər. Şair öz sevincini bu ailənin sevincinə qoşub bir şeir yazdı. Evə körpə gəldi bahar nəfəsli, gəldi musiqili, nəğməli səsli. Hürkdü pərvanələr qığıltısından, sükut uzaq qaçdı çığırtısından. Nəğmələr yarandı onun səsindən, divarlar ağardı süd nəfəsindən. Evə körpə gəldi, səhər gətirdi, xoş keçən mənalı günlər gətirdi. Oğlan qıza baxdı, qız da oğlana, biri ata oldu, biri də ana. Təzə güllər açdı diləklərində, təzə sevgi doğdu ürəklərində. O uşaq deyildi, təzə ətirdi, kiçik bir otağa dünya gətirdi. Dünya bir nəğmə idi, dünya bir yuxu idi. Elə bil yer üzündə bir tifil də yox idi. Elə bil hər tərəfdən
süt qoxusu gəlirdi analar şərəfinə, mahnılar yüksəlirdi. Elə bil hər tərəfdən süt qoxusu gəlirdi analar şərəfinə, mahnılar yüksəlirdi. Doğrudan da dünyaya göz açan körpə təkcə bir evə, bir ailəyə deyil, elə obaya, qohum qardaşa, bütün ölkəyə, bütün dünyaya yeni səs, yeni nəfəs, yeni məhəbbət, sevinç gətirir. Yer üzündə elə bir ailə, elə bir xalq, elə bir millət tapılmaz ki, uşağı sevməsin, onu əzizləməsin, ona özünün sabahı kimi baxmasın. Uşaq ata-ananın ciyər parasıdır deyiblər. İstismarçı cəmiyyətdə geniş zəhmətkeş kütlənin vəziyyəti olduqca ağırdır. İndi dünyanın müxtəlif yerlərində 500 milyondan çox uşaq xəstəlikdən, açlıqdan, səfil həyat tərzindən əzab çəkir. Birləşmiş Millətlər Təşkilatının baş katibinin köməkçisi Helvi Sipila demokratik qadınların Moskvada keçirilən sessiyasında çıxış edərək demişdir. Uşaq ili elan etdiyimiz 1979-cu ildə dünyaya 10 milyondan artıq körpə göz açacaq. Ancaq bu uşaqların taleyi necə olacaq? Ağır həyat şəraiti və hüquqsuzluq hökm sürən ölkələrdə anadan olan uşaqların yalnız bir hüququ vardır. Anadan olmaq və ölmək. Üçüncü dünya adlandırılan ölkələrin uşaqları daha ağır vəziyyətdə yaşayırlar. Bu ölkələrdə hər 20 uşaqdan ancaq biri tibbi yardım alır. Hər 5 uşaqdan biri 5 yaşına çatmamış ölür. 7-10 yaşında olan 100 milyona yaxın uşaq məktəbdə oxumaq imkanından məhrumdur. Oktyabrın ışıq saçdığı bizim ölkəmizdə uşaq anadan olduğu gündən hər cür qayğı ilə əhatə olunur. Lenin Sovet hakimiyyətinin hələ ilk illərində uşaq tərbiyə ocaqlarının, uşaq evlərinin təşkil olunmasına, maarif şəbəkələrinin genişləndirilməsinə xüsusi diqqət yetirirdi. Böyük rəhbər deyirdi ki, ən gözəl nemətlərimiz uşaqlar üçün olmalıdır. Dünyada ilk dəfə olaraq icbari orta ümumi təhsil bizim ölkədə həyata keçirilmişdir. İndi ölkəmizin 153 minə yaxın ümumi təhsil məktəbində 45 milyondan çox uşaq oxuyur. Uşaqların sağlam və gümrah böyüməsinə çox böyük əhəmiyyət verilir. Xalq səhiyyəsinin daha da yaxşılaşdırılması tədbirləri haqqında Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsinin və Sovet Sosialist Respublikaları İttifaqı Nazirlər Sovetinin tarixi qərarı partiya və dövlətimizin xalqımıza göstərdiyi qayğının yeni, parlaq ifadəsidir. Bu qərarda ölkəmizin bütün zəhmətkeşləri ilə yanaşı ana və uşaqların sağlamlığına da böyük əhəmiyyət verilir. Azərbaycan SSR Səhiyyə Nazirliyi Ana və Uşaqları Mühafizə İdarəsinin rəisi Şövkət Daşdəmirova və idarənin baş müfəttiş həkimi İlham Tamrazov bu barədə danışır. Ana və uşağa hər yerdə hörmət və məhəbbət var. Lakin hörmət, məhəbbət, istək hələ ananın uşağın sağlamlığını mühafizə etmək deyil. Dünyanın bir çox ölkələrində qadınların hüquqları tapdalanır. Qadınlar arasında işsizlərin sayı daha çoxdur. Ana sinifli cəmiyyətdə ağır əməklə məşğul olur, sahəti zəifləyir, öz doğmasına istədiyi kimi baxa bilmir. Ana həm bir insan kimi, həm də uşağın doğması kimi əzab əziyyət çəkməli olur. İnqilabdan əvvəl Çər Rusiyasında, o cümlədən Azərbaycanda uşaqların talihi hamımıza yaxşı məlumdur. Yalnız bir faktı göstərmək kifayət edər ki, orta ömür müddəti 27 il idi. İndi isə 72 ili ötür. Uşaqlara tibbi xidmət yox dərəcəsində idi. Bakı kimi böyük şəhərdə qadınlara 16 doğum yeri və ginekoloji çarpayısı olan bir doğum evi xidmət göstərirdi.
Böyük vətənimizdə yüzlərlə qadın və uşaq məsləhətxanası, ambulatoriya, poliklinika fəaliyyət göstərir. Respublikamızda ana və uşaqların mühafizəsinə xüsusi əhəmiyyət verilir. Belə bir faktı xatırlamaq istəyərdim ki, son statistik məlumata görə Azərbaycanda təxminən 2 milyondan çox uşaq yaşayır. Bu gül üzlü uşaqların istirahatinə, əyləncəsinə və ilk növbədə sağlamlığına qayğı göstərmək hamımızın, bütün ictimai təşkilatların ən ümumdə vəzifələrindən biridir. Sovet Azərbaycanında onlarla uşaq poliklinikası, uşaq xəstəxanası, doğum evi, sanatoriya və Krupskaya adına anaları və uşaqları mühafizə institutu fəaliyyət göstərir. Son illər Respublikamızın iqtisadiyyatı durmadan inkişaf edir. Bu xalqın həyat səviyyəsinin daha da yaxşılaşmasına, mədəniyyətin çiçəklənməsinə, səhiyyə və sağlamlıq şəbəkələrinin genişləndirilməsinə çox böyük kömək edir. Hazırda uşaq tibb ocaqlarımızda çarpayların sayı 10 mindən çoxdur. Məlumdur ki, Respublikamızda uşaqların yarıdan çoxu kənd yerlərində yaşayır. Bunu nəzərə alan Respublika hökuməti son illər kənd sahə xəstəxanalarında pediatr vəzifəsi müəyyən etmişdir. Azərbaycan SSR Səhiyyə Nazirliyi ana və uşaqların mühafizəsi ilə əlaqədar rayonlarla müntəzəm əlaqə saxlayır və onlara lazımi olan hər cür köməklik göstərir. Keçən il Krupskaya adına ana və uşaqların mühafizəsi institutunun yeni korpusu istifadəyə verilmişdir. Ağdaş, Qax, Jdanov, İsmayıllı rayon xəstəxanaları nəzdində uşaq bölmələri yaradılmışdır. Kürdəmirdə, Füzulidə və Səlyanda doğum evləri tikilmişdir. Bakının 8-ci kilometr yaşayış sahəsində yeni doğum evi istifadəyə verilmişdir. Kirovabadda, Stepanakertdə, Lənkəran və Şəkidə uşaq çarpayların sayı artırılıb. Bu il Bakıda Əli Heydər Qarayev adına 2 nömrəli uşaq klinik xəstəxanasının bazası əsasında şəhər mərkəzi uşaq reanimasiya şöbəsi yaradılacaqdır. Ölkəmizdə uşaqların can sağlığını qorumaq üçün hər il kifayət qədər vəsait ayrılır. İxtisaslı həkimlərin sayı artır. Uşaq sanatoriyaları və kurort şəbəkələri genişləndirilir. Bunu hər bir uşaq, hər bir ana hiss edir. Kimya elmləri namizədi gənc ana Tamilla Kazımova. Mən Xlor üzvü sintez institutunda baş elmi işçi vəzifəsində çalışıram. Həm də anayam. Bütün analar kimi mənim də ən böyük arzum övladımı sağlam və xoşbəxt böyütməkdir. Sosialist vətənimizdə bu arzumun həyata keçməsi üçün hər cür şərait var. Mən bu qayğı üçün partiya və hökumətimizə minnətdaram. Çalışacağam ki, elmi işimlə bu qayğıya layiqli cavab verəm. Yer üzündə möhkəm sülh, uşaqların xoşbəxtliyi üçün təminatdır. Planetimizin gələcəyi olan balalarımızın şən, firavan həyat keçirməsi, xoşbəxt yaşaması, anaların səadəti bu məsələnin həllindən çox aslıdır. Sovet qadınlarından biri obrazlı şəkildə çox gözəl demişdir. Bütün silahların qundağında əli uşaqlı ana şəkli çəkin. O zaman heç kəs güllə atmaz, qan tökməz. Ana qəlbim odlanır, söz düşəndə dağadan. Ana qəlbim odlanır, söz düşəndə dağadan. Bəs deyilmi, ey insanlar, töküldü qan, axdı qan. Bəs deyilmi, qara torpaq, su içdi göz yaşında. Töküldü qan, axdı qan, bəs deyilmi.
Müharibə bütün xalqlar üçün dəhşətlidir. Uşaqlar müharibədən daha çox əzab çəkməli olurlar. Amerika Birləşmiş Ştatlarının Vyetnamda apardığı müharibə nəticəsində 800 min, Livanda baş verən vətəndaş müharibəsi zamanı 5 min uşaq yetim qalmışdır. İsrailin yaxın şərqdə təcavüzü nəticəsində Fələstin ərəbləri vətənindən didərgin düşmüşdür. Çinin Vyetnama basqını zamanı neçə-neçə Vyetnamlının evi dağılıb, uşağı yetim qalmışdır. Çili'də, Uruguay'da, Paraguay'da, Salvador'da minlərlə gözü yaşlı uşaq həbs düşərgələrində əzab çəkən atalarını istəyirlər. Onlar Birləşmiş Millətlər Təşkilatına məktub yazıb soruşurlar, hanı bizim atamız? 1979-cu ilin Beynəlxalq Millətlər Təşkilatının qərarı ilə uşaq ili elan edilməsi heç şübhəsiz ki, təkcə uşaqların deyil. Yer üzündə, ictimai-siyasi həyatımızın bütün sahələrində görkəmli hadisədir. Bu il bütün bəşəriyyətin diqqəti uşaqların müdafiəsinə yönəldilib. Xalqların sülh və tərk silah uğrunda mübarizəsi daha da genişlənib. Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin baş katibi, SSR Ali Soveti Rəyasət Heyətinin sədri Leonid İliç Brejnev yoldaş, beynəlxalq uşaq ili ilə əlaqədar mərkəzi televiziya ilə çıxışında çox böyük nikbinlik və inam hissi ilə demişdir. Uşaqlar bizim gələcəyimizdir. Onlar öz ata-analarının işini davam etdirməli olacaqlar. Mən əminəm ki, onlar yer üzündə daha yaxşı, xoşbəxt həyat quracaqlar. Bizim vəzifəmiz çalışıb elə etməkdir ki, bütün xalqların uşaqları müharibə nə olduğunu bilməsinlər. Sakit, fərəhli uşaqlıq dövrü keçirsinlər. Xoşbəxt uşaqlar təbiətdən min bir rəng almış çiçək kimi geniş meydançaya səpələndilər. Onların gülüş və qəhqəhəsi bir-birinə qarışmışdı. Bu qayğısız uşaqlara baxanda adamın ürəyi fərəhindən qəlbinə sığmırdı. Təbiətin ən gözəl çağı bahar da, çiçəklər də, uşaqlar da gözəl idi. Bir-birinə yaraşır necə, bir-birinə qovuşur necə, gül üzlü bahar, əlvan çiçəklər, xoşbəxt uşaqlar. Qoy yer üzündə olsun həmişə, solmaq bilmədən qalsın həmişə, gül üzlü bahar, əlvan çiçəklər, xoşbəxt uşaqlar. Gələcəyə yol açan ayaq izlər olsun. Hərbə işıq saçan körpə gözləri olsun. Dolsun gülüşlər ilə qoy yaxınlar uzaqlar. Dünyanın hər yerində xoşbaxt olsun uşaqlar. Uşaqları Beynəlxalq Müdafiə Gününə həsr olunmuş radio kompozisiyanı dinlədiniz. Müəllif Ənvər Hacıyevdir. Verilişin rejissoru Həsən Ağa Qafarov, musiqi tərtibatçısı İbrahim Ələkbərov, səs operatoru Tofiq Musayevdir. Mətni oxuyurdular diktorlardan Aydın Qaradağlı və Almaz Tahirzadə.